Beynəlxalq Muğam Mərkəzi öz qapılarını cazsevərlərin üzünə açdı. Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının 100 illiyi münasibətilə təşkil olunan Jazz Air Voices layihəsi caz həvəskarları üçün 2 həftə yerli caz qruplarının konsertlərini canlı izləmək imkanı yaradır. Layihə Mədəniyyət Nazirliyinin dəstəyi ilə həyata keçirilir. Nazirliyin əməkdaşı Turan Məmmədəliyeva deyir ki, Bakı Musiqi Akademiyasının caz sənətimizin inkişafında misilsiz xidməti var. Təəccüblü deyil ki, Üzeyir bəy bu konservatoriyanın, Azərbaycan Dövlət Konservatoriyası hal-hazırda Bakı Musiqi Akademiyasının əsasını qoyduqda biraz keçmir ki, tədricən caz ifaçıları formalaşmağa başlayır. Jazz Air Voices layihəsi, bax bilirsiniz bizim ənənələr zəngindir. Jazz Air Voices məhz bizim dövlət konservatoriyamızı, Bakı Musiqi Akademiyasını misilsiz bir ocaq bilərək bu məqsədlə bu proyekt yarandı. Layihə çərçivəsində ölkəmizin gənc caz ifaçılarının konsertləri, Azərbaycanda caz sənəti ilə bağlı məsələlər mövzusunda beynəlxalq elmi yaradıcı konferans, caz vokal ifaçılığı üzrə ustad dərsi və tədqiqi seminar təşkil olunacaq. Jazz Air Voices layihəsinin tədbirləri Beynəlxalq Muğam Mərkəzi ilə yanaşı Bakı Musiqi Akademiyasının konferans zalında, eləcə də Filarmoniyanın orqan və konferans musiqi zalında da keçiriləcək. Jazz Air Voices layihəsində iştirak edən musiqiçilərin böyük əksəriyyəti Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının məzunlarıdır. Çox xoşdur. Mənim doğma olan bir musiqi ocağı Azərbaycanın, yəni əvəz edilməz bir musiqi ocağının 100 illiyi ilə bağlı tədbir layihəsində belə bir caz layihəsində keçirilməyi. Mən deyərdim, Azərbaycanda caz musiqisinin bir daha inkişafının nəticəsidir. Bakı caz şəhəridir. Arzulayıram belə bir festivallar, proyektlər tez-tez keçirilsin. Caz musiqisini sevdiyim üçün mən Bakı Musiqi Akademiyasına daxil olub və oranı caz pianoçu kimi bitirmişəm və bu musiqiyə o qədər mənim sevgim olub ki, mən ancaq düşünmüşəm ki, bu musiqi ilə yazım, yaradım, ifa edim. Jazz Air Voices layihəsi 2 həftə davam edəcək. Noyabrın 6-sında Zəfər bayramına ithaf edilən Jazz Seyis Victoria adlı qala konsertlə tamamlanacaq. Gülvəyə Heydərova, Urfan Əliyev, Mədəniyyət Xəbərləri.